Bu şiirim şəhid qardaşım Turan Məhərrəmovun əziz ruhuna gəlsin. Məkanı Zaqatala bir cavan oğlan, 21 yaşında cəsur pəhləvan, kəşfiyyat taborunda xidməti zaman, könüllü döyüşə yollandı Turan. Gözümü yolda qoydu nişanlı balam, vətəni yar seçdi bu Turan balam, tarixdə iz qoydun silinməz balam, adın da əzbərdi dillərdə Turan. Mən ağlar qalmışam, gözlərim yaşlı, uca boy, qara göz, ay qələm qaşlı, evimizi yıxmısan, qəlbim də dağlı, otağın qalıbdır, qapısı bağlı. Lənətə gələsən, ayağı düşmən, qardaşıma tuş gəldi, tuş gəldi güllən, səsimə səs versən, qardaşım dillən, qardaşımsan, borc bildim, yazmışam səndən.